Gözlə, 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 gözlə. Buyurun. Ana Hə, salam. buyur. Salam. Nə salam hə? Hansı Allahın bir dəqiqə göz Qardaşım. Allahın salamını deyirsən də yəqin, hə? Nə lazımdır? Hə, yox, qalmadı. Allahın salamı qalmadı. Buyurun, nə Hə, lazımdır? indi əmanəti qaytar. Kaştoku ver. Verəcəydim də sənə. Verməyə gəlirdim də qaça-qaça, hə? Bəli. Mən prosta bu yana gedirdim axı. Sən niyə bu yana gedirdin? Bax gör sizdən pul götürmüşəm bunu. Gözlə. Tut bunu, tutun bunu. Onda sumkava niyə qoyubsan? Sumkama qoydum, əlimdə fırat ha. Bəs Gözlə, gözlə. Hə. Pulun hamısı yerindədir, amma Götürməmişəm. gör nə deyirəm sənə. Düşdü səndən. Bir dəqiqə xəbərin var, çəkilişdir. Bir dəqiqə 100 mindən insan sənə baxır. Olmadı ki, qardaşım. Olmadı ki, sənə demək lazım deyə bizə yox. Mən sənə gətirib verirdim. Nə deyirəm, pul götürməmişəm sən. Bu dünyada insan şərəfi ilə yaşamalı deyə. Ondan bundan pul götürərək, onun bunun nəyinsə oğurlayaraq qabağa gedə bilməzsən. And olsun Allaha ki, buradan mən sənə onsuz da pul verəcəkdim. Sadəcə sən bu pulu belə oğurluqla yox, halal yolla alacaq idin. Başa düşdün? İndi sənə buradan bir dənə pul verəcəm. Tut bunu, bunu, tut bunu, Bir də bunu. bir hərəkət Mən edirəm. pulu götürdüm, Hə, sənə götür. gətirib verirdim. Yəni sənə pul verəcəm. Sənə düşən Mən- pul. Yəqin sənə ki, 20 düşən. qəpiyim vardı, onu ver. Dayan dəqiqə. Yox, yox, mən verəcəm bir nəsə. Mənim pula ehtiyacım O tərəf bu tərəfə baxıb bu tərəfə qaçırdın ha? Bunu götür, Ehtiyacı yoxdur, bunu amma götür. qaçır. Götür. Bunu indi qoy Cibimə. cibinə. Amma pullar olan yerə qoyma. Çünki bu sənin üçün xatirə qalsın baba. Sən də bunun kimi bir qəpiksən elə. Davay. Get, olmadı da. Get, get. Get, get, şuna məşğul.